Etmiş direklerin her biri salam yeri. Bütün şehirden Allah'ın ellerine dökülen, atalarını yanlarına dökülen. Gazilerimize Allah'tan şefa dileyen, veteranlarımıza can sağlığı arzuluyorum. İlk önce demek istedim ki, tedbiri teşkil edilen Elmin kardeşimize Allah can sağlığı versin ki, məhz bu gözəl təşəbbüslə bütün şəhid ailələrimizi, qazilərimizi, veteranlarımızı bir araya toplamağı bacarırlar. Ondan sonra məhz hamımız 30 il həsrətini qadın çəkdik. Mən deyərdim ki, 200 ildir həsrətini. Çünki son 200 ildə Azərbaycanın işğalda olan torpaqları geri qayıtmamışdır. Və birinci Qarabağ şəhidlərimizi də qismən mən həmişə deyirəm, yəni bunu açıq deyirəm ki, biz mən birinci Qarabağ şəhidlərimiz unudulmuşdur haradasa və son döyüşlərdə şəhid olan qardaşlarımız birinci Qarabağda olan şəhidlərimizi də canlandırdılar sanki. Onlar da yenidən elə bil doğuldular. Şəhidin köhnəsi təzəsi olmaz. Tarixə bölmək olmaz, şəhiddir, qazidir, veterandır, bu birinci Qarabağdır, bu ikinci Qarabağdır. Hər biri Azərbaycan uğrunda canından keçib, hər biri, bu vətən uğrunda canından keçib. 100 il əvvəl və yaxud 100 il sonra fərq eləməz. Şəhidin məqamı eyni. Bir şey ki, adı çəkiləndə, bir şəhidin ki, adı çəkiləndə, vəzifəsindən, rütbəsindən, postundan nasıl olmayaraq, hər kəs ayağa qalxırsa, baş əyirsə artıq o məqamın ucalığı bəllidir. Yəni, ona ehtiyac yoxdur əlavə sözmüş. Və o oğulları Azərbaycanda böyükdən başa çatdıran qəhrəman ataların, anaların qarşısında başa gəlir. Çünki bu qəhrəmanları yetişdirmək məhz sizin əsərinizdir. Bizim müəllimlərimizin əsəridir. Hansı ki o qəhrəmanlıq salnaməsi müəllimlərimiz bizi aşılayıblar. Valideynlərimiz bizi aşılayıblar. Şəhid ataları, şəhid anaları, hər birinizin qarşısında baş əyirən bu cür övladlar böyütmüşsünüz. Ki şirin canından vətən uğrunda keçməyə bacarıblar. Mən həmişə demişəm ki, şəhidlərimiz üçün ən böyük abidə məhz Azərbaycanın bütövlüyü və Azərbaycan xalqının azadlığı. Son antiterror əməliyyatında olan 192 şəhidimizlə də inşallah ki, tamamlandı bu söhbət ki, bir daha şəhidimiz olmasın bizim. Azərbaycan bu son antiterror əməliyyatı ilə də öz suverenliyi bərpa elədi. Yəni Xankəndini, Ağdərəni, Xocalını, Xocavəndi işğaldan azad elədi. O da yenə şəhidlərimizin qanı bahasına, hərbçilərimizin, döyüşçülərimizin canı bahasına. Mən arzu edirəm ki, şəhidlərimiz heç vaxt unudulmasın, qazilərimiz heç vaxt unudulmasın. Hər bir şəhidin ailəsi ziyarət olunmalı. Hər bir şəhidin ailəsinin qapısı hər gün döyülməli. Onlar ziyarət olunmalı, onların dərdində şərik olunmalı. Biz övrət bilmək asan bir şey deyil. Adam bir yerə gələn ailədən başa gəlməyə qoşsun. O övrətin kürək ortanın ananın arasını heç bir gün bilə demədəcək. Ne kadar etmişsin ki Allah size sebep etsin. Bize şahitin bu cüde yolu değil, bu cüde kazanın yerini vadiyeceğiz gibi yapacağız. Ömer Aslan'ın çıkmışı kurasında o vadiler ziyaret edilmiş. Hemşe deyirem, zavallı siler demesi, belirtiler son demesi olsun. Ve şahit yaşadık ki Azerbaycan, mayasız bulut, mayasız bulut ki her taşıman yol bir otobüle, Azərbaycan deyilənin ayağına dur ki, ana yurdunun ürəyinə durmaq. Bu cür Azərbaycan deyilənin ayağına durursa, bu cür Azərbaycan deyilənin ayağına durursa hər kəs, bu məsələn şəhidlərimizin sayısında. Və biz o şəhidlərimizin sayısında bu günlər deyilik, Qarabağ Azərbaycan, Qarabağ şəhidlərimizin ayağına durursa. Qanınla tarix yazdın, tarixi səhətən ətər. Hak yolunda tökülən nahak olan şəhidim. Şehadetin mübarekim. Ey Nuruzlu şehidim. Torpağa don vermişsen, torpak senin halalın. Dağlarda can vermişsen, o dağ senin halalın. Zirvelere sancdığın bayrak senin halalın. Vatanımda Kerbela, ziyaretgahım, pirim. Şehadetin mübarekim. Ey Nuruzlu şehidim. Ölüm var ki ölümlerin şehit şahı. Yalan zararlanları, ayrıcalar zararlı. Bir şehirde kafayı, bir şehirde silahı. Ölümün gözü bir bahan, mülkâh edin. Şehadetin mübarek.
elinizden götürüp de yüz kanları da hasta. Hakkınızı helal edin. Değerli anılarınız. Baş eylem sizin karşınızda. Ben de gözünü bir... Baş eylem. Buralarda təşəkkür edirəm bu mərasimi ərsiyə gətirən hər kəsə, xüsusən də Səbinə xanım, sizə təşəkkür edirəm, Allah razı olsun. İnşallah bir dənə mən mərsi oxuyacağam. Vətənpərvərlikdən çox oxundu, mən mərsi oxuyacağam inşallah. Niyyətim budur, qəsdim budur, Allah qəbul eləsin. Şəhid anasının dilindən və hətta şəhidin öz dilindən anasına olan xitabı. Ya Allah, mən həsrətindəyəm, bel qardaş. Selamlar, saygılar. Türk dünya. Kutlaylı mutlaylı soydaşlarımız, kardeşlerimiz, ağabey, bayramlar. Selamlar Kur'an dünyasına. Selamlar şehitlerimize. Bu çok iyi niyetlisin. Seninki adın Zəfər günüdür. Bir taraftan Zəfəri təbrik edirəm, bir taraftan bütün şehitlerimize Allah'tan rahmet diliyorum. Bu çok bir dövüşçü hanım. Qarabağ dövüşçüsü demək olar ki, o günlərdə çox həm qalabı olublar, həm çox dövüşləri olub o günlərə. O günlərə bir söhbət edirlər özləri. Özlərini təqdim eləsinlər, söz sizlər buyurur. Ben Abdullayeva, yad edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Səfər günündə bir dəfə hamıya təbrik edirəm. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlərə salam olsun. Məqamları uca olsun şəhidlərin. Şəhidlərə salam olsun. Çox sağ olun. Buna saygılar. Bir şəhid anamızın yanında şəhid Ənahalı Əkbər biz evlərində doğmuşuq. Onun ananın xatirələri hamısına bir söhbət edəm. Şimdi də bu gün deyir ki, həm Zəfər günüdür, həm şəhidlərimizin demək olar bütün şəhidlərimiz çoxdur. Ama bunlara göre, bu günə göre ne söhbətiniz var anacığım? Bugün mən kalktan canım olan Əkbərin anası. Bugünkü günə mənim balam hərbisiydim. 2020-ci ildə 30 ildə qalmışız qalabından aldım. Bizim iki doğrular, qəhrəman oğullar. Sentyabrın 27-si.
müharibəyə getdilər. Müharibə başlandı. Cənab prezidentimizin əmri ilə müharibəyə getdilər. Əkbərin döyüş yolu Qurov dağından oldu. Qurov dağında Əkbər yaralandı. Əkbər metralda qaldı. Kərbəcərə keçdi, şəhid oldu, metralda qaldı. 9 ay məhz olacaqdı. Bəli, bəli. Ona gəlir sözüm. Əkbərin döyüş yolu çox çətin oldu. 9 ay Əkbərin nə işi tapılmadı. Nədən ki, Əkbər metralda qalmışdı. 9 aydan sonra Əkbərin nə işi gəldi. İkinci təxmin yalanan dəxin oldu. Bugün biz ikinci təxmin yalanda babalarımızı ziyarət edirik. Bizim üçün, biz analar üçün çətin idi. Həm də qürurla danışa bilərik bugünkü günü gün. Bizim babalarımız, bizim bir yumruğumuzdan yumruğumuz olaraq döyüşə qatlandı. Əkbər çox evladı qaldı. Bugün bizim şəhid babalarımız üçün bu niyalikdə şəhid babalarımıza ehsan verin. Allah qəbul eləsin. Sadiq babalarımız, Həyat babalarımız. Bu gün onu deyə bilərik ki, həmin kədərli günümüzdür, balalarımız silahı götürüb döyüşən günlərdir, ağır günümüzdür. Həm də, nə bilim, valla, təxminə də danışa bilərik ki, bu gün onda bunlar şəhid oldu, ikid oldu, qəhrəman oldu. Çox sağ olun, ana. Bir söz vurgulayım ki, bizim şəhidlə ağır bir şəhidimiz vardı ki, mən onların da evində oldum. Onu getmişdi, demək olar ki, qutarmaq üçün onun yolunda şəhid olubdu. Netraldan bir dənə şəhidimiz gətirdik. Bəli, sabah mən Şamaxıya getməliyəm. Şəhid niyyət Şirəliyevin şəhid olan günüdür. Nədən ki, mənim balam onunla qorxuyur. Hərbi akademiyyə qorxuyur. Əkbər işidir ki, niyyət Şirəliyev şəhid olub. Orqanında Əkbər deyir ki, mən niyyət Şirəliyevi gedib metalda götürməliyəm. Ancaq Əkbərə şəhid niyyəsi olubdur. Baxa bizim belə gedirək balalarımız dost qardaş olub. Bunlar ana vətən deyib gedir. Bir onu da deyə bilərəm, Əkbərin 9 ay itkin düşməsinə. Deyir, vətən nə oğul deyirsə nə dərdin? Mamur olub qayasında bitərdin. Doğrudan da mən bunu deyirəm ki, Əkbər kimi oğullar dağlarda qaldı, metralda qaldı. Əziyyətli yollar getdi, döyüş yolları səhvim oldu. İki oğul evladını vətənə əmanət qoydu, getdi, Rəsul Sarıdanı. Çox sağ olun, ana, gözəl söhbətlər üçün. Allah sizə şəhidlərimizə rəhmət eləsin. Allah şəhidimizə də rəhmət eləsin. Allah sizə belə səbir versin. Sağ olun ki, bizim yanımızdasınız, həmişə. Çox sağ olun. Çox sağ olun. Allah razı olsun. Çox sağ olun, təşəkkür edirəm. Yenə 27 sentyabr günüdür. Zəfər günümüzü təbrik edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz bir hüquq şurasımızın burada bir söhbətlərində işte bu günə görə, şəhidlərimizə görə, 27 sentyabrına görə bir özlü, bütün Türk dünyasından özlü tanış edeyim. Ondan sonra da ben 27 sentyabrına görə nə söhbət edəcəm. Onların hər hansı bir təqdiri olacaqsa, biz
şehrimiz orada olsa da yani bizim borcumuz bu. Vatandaşlık borcumuz bu, insanlık borcumuz bu, cumhuriyet. Siz de bilirsiniz ki bizim kanal Kürt dünyasıyla yani Lavrov zamanı geliyoruz hep Kürt dünyasıyla. O tane Azerbaycan dağımda nasıl? O tane Azerbaycan dağımda ne oldu ki biz büyük Azerbaycan. Yani büyük Azerbaycan olmak için aramadık. Çok sağ olun, teşekkür ederiz. Allah bütün şehitlerimize rahmet eylesin, gazilerimize şefa versin. Allah sizlere de sağ olun. Teşekkür ederim. Sağ olun. 1, 2, 3. Selamlar, saygılar. Güneş Hanım buradadır. Bugün 27 sentyabrdır, biz zəfər günümüzdür. Bir de birisi ki, şehitlerimizin kanunudur. Bu günə görə də söhbətlərimiz var. Bir özümüzü güç dünyasına tanıdım. Ondan sonra da bu günə görə nə söhbətimiz olsa buyurun. MSE Hospitalı'nın Azərbaycandakı resim nümayəndəliyinin artıq 6 ildir resim nümayəndəsiyəm və bugün həqiqətən də xalqımız üçün çox önəmli bir gündür. Mənim kızlarım da 1-ci Qarabağ döyüşlərində, Ağdərə uğruna gələn döyüşlərdə fədakarlıq göstərmiş, Ağdərənin neçə-neçə kəndlərini işğaldan azad etmişdi və qəhrəmancasına həlak olmuşdu. Xoroğlu Rəhimov bu günləri onun adına deməli, selamlar, saygılar. Şehit anamızın, şehit İsmail'in sağ olun. Anasının yanında. Bizim de anamız sağ olun. Anamız da evde doğmuş. Çok teşekkür ederim. Şehitlerine göre, kafelerine göre. Bugün anam 27 sene yapıyoruz. Şehitlerimizin anamız. Buna göre ne söylediğiniz var? Thank you.
Pola Dəşimov, paşaların paşası, paşa Pola Dəşimov, ürəklərdə daima yaşa Pola Dəşimov. Qərar qəbul eləyib, əl cənginə girişdi, həmin günayla günəş asimanda görüşdü, şəhidlərin ağası Hüseynə yetişdi, şəhid qardaşlarıyla qoşa Pola Dəşimov. Paşaların paşası, paşa Pola Dəşimov, ürəklərdə daima yaşa Pola Dəşimov. General əsgərindən öndə olar bu şüar, ərənlik məktəbindən bizə qaldı yadigar, qisas günü yaxındı, and içmişəm, andım var, üz qoyduğum torpağa daşa Pola Dəşimov. Paşaların paşası, paşa Pola Dəşimov, ürəklərdə daima yaşa Pola Dəşimov. Şəhadətin fitnədən ədalətə yol açdı, bütün Oğuz elləri tez həmrəyliyə qaçdı, al qanınla turanın günəş şəfəqi saçdı, qanın axmadı nahar, boşa Pola Dəşimov, paşaların paşası, paşa Pola Dəşimov, ürəklərdə daima yaşa Pola Dəşimov. Qisasını almaq üçün hazır sirdaşlarım var, Polad əqidəsində əqidədaşlarım var, böyük türk ellərində bacı qardaşlarım var, səni hər kəs tac edib, paşa Pola Dəşimov, paşaların paşası, paşa Pola Dəşimov. Ürəklərdə daima yaşa Pola Dəşimov. Qurbanam övladının qəm kədər ilə baxan, ömür gün yoldaşının niskillə ürək yapan, qurban olum ananın, bacılarının axan, gözlərindən hər damla yaşa Pola Dəşimov. Paşaların paşası, paşa Pola Dəşimov. Ürəklərdə daima yaşa Pola Dəşimov. Övladların göz ağrın, qəlbinin əsrətidir, həm xalqın, həm qardaşın ilham əmanətidir, xalqın sənə eşqi bu sözün zəmanətidir, söz gələrmi göz üstə, qaşa Pola Dəşimov. Paşaların paşası, paşa Pola Dəşimov. Ürəklərdə daima yaşa Pola Dəşimov. Üst tutub şəhid qəbri həm xiyabanlarına, and içərək nahaqdan tökülən qanlarına, bu şüar ilə qalxsın döyüş meydanlarına, şanlı əskər zikr edib, coşa Pola Dəşimov.
paşaların paşası, paşa qoladaşım ol, ürəklərdə daima yaşa qoladaşım ol. Tarixlərdə qalacaq, mərdlik ilə görülən, yaddaşlardan silinən, namərdliyə sürülən, hər bir kəsə bir dəfə, bircə dəfə verilən, ömrü mərd tək yetildi, paşa qoladaşım ol. Paşaların paşası, paşa qoladaşım ol. Ürəklərdə daima yaşa qoladaşım ol. Ürəklərdə daima yaşa, yaşa, yaşa qoladaşım ol. Bəli, onun nəfəsinin bitdiyi yerdə başladı bizim üçün hər şey. Bizi qələbəyə aparan Azərbaycanın milli qəhrəmanı Cənab General Polad Həşimov. Onun qanı yerdə qalmadı səmayana. Onun qanını nümunəvi əsgərləri lazımınca düşmənlər almağı bacardılar. Ruhlarınız şad, məkanlarınız cənnətdir. Vətən üçün can alıb can verin oğullar. Əyləşəsən. Allah şəhidlərimizə rəhmət eləsin. Azərbaycan Respublikasının dövlət himni səsləndirilsin. وَلَلْآخِرَةُ
Biz her zaman humanist olduk, doğaçlarına öpülerek
Doktor buradadır. Sizin her birinizi ben buraya davet edirəm. Hemen yakın gözler tutulmasın. Önce bir insan öz adından danışmalıdır. Sonra başkasının fikrini bilip danışmalıdır. Ama ben inanırım ki bu öyle bir teşebbüsdür ki ben her bir şehit ailesinin adından danışmağa hakkım olar. Ben size teşekkür ederim. Var olun. Her biriniz sağ olun. Neçə gündür təlaşdasınız bilirəm. Neçə gündür çox canfəşanlıq edirsiniz. Və bu işin əlsə gəlməsində siz də öz bax belə qəhrəmanlığınızı göstərirsiniz. Biz nə qədər etsək azdır, düzdür mü? Biz nə qədər etsək bu oğullar üçün azdır. Biz nə qədər çalışsaq bu oğullar üçün azdır. Biz nə qədər danışsaq azdır. Şəxsi söhbətimiz yox, onların keçdiyi döyüş yolundan danışsaq azdır. Demin, sən müharibənin canlı şəhidisən. Sən müharibəni yaşayıb bizə yaşadanlardansın. Çox sağ ol bu gözəl təşəbbüsün üçün. Şəhid analarını bir yerə toplamaq, qaziləri, təşkilatçıları bir araya yığıb onlara bax belə bir daha öz Vətən oğlu kimi diqqətinizi aydığınız üçün təşəkkür edirik. Və sözü sizə verək, tədbirimiz davam edəcək. Buyurun. Allah şəhidlərimizə rəhmət eləsin. Çox sağ olsun şəhid ailələri dəvətlərimizi qəbul elədilər, gəldilər. Cəmi şəhid ailələrinin qarşısında baş əyirəm. Həqiqətən şəhidlərimiz üçün nə eləsək azdır. Nə qədər ki, bizim canımıza can var, şəhid ailələrinin yanındayız. Allah'ın salamı olsun her günümüzde. Allah bütün şehitlerimizi ruhları şad eylesin. Sağ olun kardeşlerim. Bir oldu şehitlerimize adından insanın verdiği durum adına. Allah her birinize razı olsun. Her birinize canlısı sağ olun. Bütün şehitlerimizi ruhları şad olsun. Ben de şehit evladıyım. Ben Dərdim sizin dərdim. Sizin dərdiniz də mənim dərdim. Allah hər birinizi var eləsin. Çox sağ olun. Dərdir iştəşilən hər birini salamlayıram. Şəhid anıların, şəhid anıların, hər birini salamlayıram. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun. Gələn əyətləriniz var olsun. Hər zaman bir oğul kimi, bunu həmişə demişəm, yenə deyirəm, şəhid ailələrin, şəhid anıların hər zaman yanındayım, hər zaman qulluğumuza. Şəhidlərimizin borcunu heç vaxt ödəyə bilmərik, heç zaman biz ödəyə bilmərik. Allah sizlərə səbir versin. Çox sağ olun. Allahın səlamı olsun şəhidlərə, şəhid valideynlərinə, şəhid qardaşlarına, bacılarına, şəhid yarlarına. Hər birinizin əllərindən öpürük. Biz bu məclisi keçirtməkdə bir məqsədimiz vardır ki, biz şəhidlərimizi heç zaman unutmadık. Heç zaman unutmadık. Şəhidin nurda bizlərdən deyil. Allah sizləri var eləsin. Təşəkkürlər. Çox sağ olun. Təşəkkür edirik hər birinizə. Var olasınız. Allah sizi... Allah təbii şəhidlərimiz qoruşmaq arasın. Salam verəm, hər biri. Qardaşımız qorunmasa deyil. Allah hüzurun deyilə ailəsin. İnşallah mən də öz deyiləndə şəhidlərə salamlarla ilahini cəmi şəhidlərimizin adına həsr edirik. Allah cəmi şəhidlərimizin günahı ruhu şad eləsin. Gəlsin günahımız. Sinada ma don boy,
şərəfli duruşuyla hər birimiz ayağa qalxaraq Azərbaycanın üç rəngli bayrağı daxil olsun qızlarına.